Hər vaxtınız xeyir gənclər, yoxsa uşaqlar deməliydim. Axı bugün uşaqlar günüdür. İstənilən halda insanın uğurlu bir gələcəyin olmasının təməli elə uşaqlıqdan qoyulur. Elə buna görə də biz bugün uşaqlıqdan uğur qazananları tanıyacağıq. Amma ilk olaraq istərdim ki, bizi həyəcanlandıracaq həm uşaqların, həm də böyüklərin ən sevimli məkanlarından biri olan Luna Parklardan danışaq. Amma bu haqda mən yox, müxbirimiz Maq Etibar danışacaq öz sujetində. Gəlin izləyək və davam edək. Əziz müasir Azərbaycan uşaqları, yəni Maolar, bu sujetim sizin üçündür. Müxtəlif və bir-birindən əyləncəli atraksiyonlar. Bu təbii ki, hər bir uşağın arzusudur. Disney personajları ilə dolu bir Luna Park. Sizcə bu hansı parkdır? Təbii ki, Disneyland. Uşaqlar üçün əyləncə parkını yaratmaq Walt Disney'in ağlına qızları ilə birlikdə parkda gəzərkən gəlib. Uşaqlar karuseldə əylənərkən, o dükanda oturub qızlarının nə vaxt bezəcəyini gözləyir. Elə bu vaxt Walt Disney həm uşaqların, həm də valideynlərin yaxşı vaxt keçirə biləcəyi bir park haqda düşünməyə başlayır. Nəhayət, 1954-cü ildə Anaheimdə 32 hektarlıq ərazidə Disneyland'in tikintisinə start verilir. 1955-ci ilin 17 iyulunda park insanların ixtiyarına verilir. Disneyland qısa zamanda Amerika Birləşmiş Ştatlarının görkəmli yerlərindən birinə və ailəvi istirahət üçün ən sevimli məkana çevrilir. Park 3 hissəyə bölünür. Birinci zona rəmzi yatmış gözəlin qəsri olan Disneyland parkının özüdür. İkinci zona isə 2001-ci ildə açılan Disney's California Adventure Park tematik parkıdır. Üçüncü zona isə Downtown Disney adlanır. Kompleks saysız atraksiyonlar, teatr, kinoteatr, mağaza və restorandan ibarətdir. Əbəs yerə Disneyland'i dünyanın ən xoşbəxt yeri hesab etmirlər. Bura gələnləri Walt Disney'in səsi salamlayır. Bizim bu xoşbəxt məkana xoş gəlmisiniz. Disneyland sizin ölkənizdir. Burada kamillik yenidən keçmişin ən əziz xatirələrini yaşayır, cavanlıq isə gələcəyin vədləri və çağırışlarından həzz alır. Ümid edirik ki, Disneyland dünya üçün sevinc və ilham mənbəyi olacaq. Maqın 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olmuş buraxılışı tam sürətlə davam edir və biz sizi yaradıcı, maraqlı, istedadlı uşaqlarla tanış edirik. Odur ki, diqqətiniz bizdə olsun, çünki sırada çox maraqlı dostlarım var. Canəli və Asim buyurublar bizim studiyamıza. Gəlin onları yaxından tanıyaq. Xoş gəlmişsiniz, buyurun. Canəli və Asim, bugün uşaqların müdafiəsi gündür. Yəni sizin bayramınızı bu münasibətlə sizi təbrik edirəm və Maqın studiyasına xoş gəlmişsiniz. Necəsiniz? Yaxşısınız? Çox sağ olun, yaxşıyıq. Bəli, yaxşıyıq. Yaxşısınız. Hər ikiniz də həqiqətən də istedadlı, yaradıcı gənclərsiniz, gələcəyin gənclərsiniz, hazırda isə uşaqlarsınız və mən istəyərdim ki, sizi bizim izləyicilərimiz də yaxından tanısınlar. Canəli, sən aktyorluqla məşğul olursan, filmlərdə çəkilirsən, Asim sənsə tarix bacısısan. İstərdim ki, elə birbaşa Canəli ilə başlayayım. Canəli, ümumiyyətlə aktyorluğa həvəsin hardan yarandı sənin? Səni kim yönəldi bu istiqamətə və filmlərdə çəkilmisənmi? Bəli. Hamısını açıq aydın deyəcəm. Buyur. İlk səhnəm Heydər Əliyev sarayında olub. Super. Yəni ən böyük demək olar ki, səhnələrdən biri ilə başlamışsınız artıq səhnə karyerava. Və bunu da qeyd edelim ki, Canəli Uşaq Yaradıcılıq Birliyinin dərnəyinə gedir və orada məşğul olur sırf aktyorluqla və istərdim ki, artıq Heydər Əliyev sarayının səhnəsindən çıxışından sonraki uğurları da bizimlə bölüşəsən. Ümumiyyətlə, həmin səhnədə sən hansı obrazla çıxış edirdin, hansı tamaşanı təqdim edirdiniz izləyicilərə, tamaşaçılara? Yox, o obrazda biz tamaşa eləmirdik. Orada rəqs oynuyorduk. Hip-hop oynadıq, flash mob oynadıq. Ondan sonra isə getdik Cahangir Zeynalovun yubileyi keçirilirdi. Mən də orada qazet satan oğlan idim. Tamaşalardan isə Şah Qacar, Ölülər əsəri, Cəlil Məmməd Quluzadənin. Orada hansı obrazlar oynuyordun? Şah Qacarda mən Qacar rolunda, yəni Qacarın kiçiliyi rolunda, amma Ölülər tamaşasında isə Cəlal.
Aha, Asim, mən istərdim ki, səni də yaxından tanıyaq. Sən isə tar ifaçısan. Ümumiyyətlə, sənin bu yəni milli musiqi alətinizə marağın hardan yarandı və neçə ildir bu musiqi alətində ifa etməyə başlayırsan? Harda təhsil alırsan? Məni bu musiqidə həvəsim ondan oldu ki, valideynlərim mənə bildirəndə ki, mənim babam Tarzan Qurban Pirimov, Tarsanan olub. Beləcə də mənim musiqiyə həvəsim daha da artdı və tar aləti ilə məşğul olmaq istədim və babamın yolunu davam etdirmək istədim. Aha. Mən hal-hazırda Bülbül adına orta ixtisas musiqi məktəbində təhsil alıram. 6 ildir ki, tar aləti ilə məşğul olunum. Aha, yəni hazırda neçə yaşın var ki sənin? 12 yaşım var. 12, 6 yaşından artıq tar ifa eləməyə başlamısan və ilk olaraq məsələn məktəbə getdiyin illərdə tarı əlinə alan zaman, yəni ən çox nədə çətinlik çəkirdin? Səncə bir tar ifaçısı hansı məqamlara diqqət yetirməlidir ki, yəni onu rahatlıqla mənimsəyə bilsin, öyrənə bilsin? Tar ifaçısı əvvəlcə tarın tutuluşuna diqqət etməlidir. Mizrabların tutuluşuna, sonra barmaqların düzgün qoyuluşuna diqqət yetirməlidir ki, asan da olsun. Hər bir alətin ön çətinliyi var. Düzdür. Tar alətində xüsusi çətinlik. Bizə də yəqin ki, bu gün nəsə ifa edəcəksən, hazırlamısan. Bəli. Nə ifa etmək istəyirsən? Zərb muğamı Səma Şəms. Çox gözəl. O zaman sən ifanı dinləyək, sonra isə sizinlə söhbətimizə davam edəcəyik.
Təşəkkürlər, çox sağ ol, çox gözəl bir ifaydı Asim. Və Canəli, səninlə söhbətimizə biz davam etdirək. Yəqin ki, bir sıra səhnələrdə sənin çıxışların olub, həm ölkə daxilində, həm də ölkə xaricində. Bildiyimə görə Türkiyədə də sən yəni dəfələrlə çıxışlar etmişsən. Oranın Uşaqlar Günü var, xüsusi 23 aprel və bu yaxınlarda da hətta sən orada iştirak eləmsən. Bəs maraqlıdır, orada gedib hansı çıxış edirdiniz? Biz orada müxtəlif rollar oynuyordum. Mən orada xüsusən baba rolunda oynadım, Türk nağılında. Və xarici rəqslər oynadıq. Nə gözəl. Gələcəkdə özünü Azərbaycan aktyor kimi rəqslərində görürsən. oynadıq. Necə? Gələcəkdə özünü aktyor kimi görürsən. Bəli. Yəni sırf filmlərdə, tamaşalarda oynayan aktyor kimi səni tanıyacağıq. Bəs maraqlıdır, ən sevdiyin obrazın hansıdır? Sevərək oynadığın. Ən sevdiyim obraz Ölülər tamaşasında Cəlaldır. Aha. Bəs bizim üçün burada nəsə göstərə bilərsən hər hansısa bir səhnədə? Bəli. Nəyi göstərmək istərdin? Ölülər tamaşasındakı Cəlal. Cəlaldan. Elə Bəli. ən sevdiyin obrazı bizim üçün o zaman göstər. Buyur, meydan sənindir. Harada istəyirsən dayan və başla. Mara çetöfə averdi. Mara çetöfə adərdi. Averdi. Averdi çift بخاطر داشتم ki çün bədirəxt. Bədirəxt. Bitdi. Alqışlayaq, həqiqətən də. Artıq burada çoxdur. Maraqlıydı. Doğrudan bir seçə başa düşmədinizdi. Yox, onu demirəm. Aha. Burada səhnələr çoxdur. Bu hansı səhnədir? İstərdim ki, elə o haqqda məlumat verəsən. Bu müəllimlə mənim səhnəm idi. Aha. Burada biz dərs oxuyuruq. Yəni sözlərimizi deyirik. Müəllim nə deyir, mən də onu təkrarlayıram. Aha, hansı dildə danışırdın? O fars dilində. Aha, yəni səni farsça öyrədir və Bəli. Bəs orada maraqlı mimikalar edirdin. Nəsə əsəbləşmiş deyəsən müəllim, yaxşı öyrənmirdin deyəsən dərsi. Yox, dərsləri öyrənmək istəmirdim. Aha. Yəni istəmirəm də dərs oxuyum. Hə. Dərsdən qaçmaq istəyirdim. Həyatda da beləsən, yoxsa Xeyr. tamaşa üçün bu rol oynayırdın? Tamaşa üçündür. Asim, çox sakitsən. İstərəm ki, sənin uğurların haqqında biraz danışaq. Bildiyimə görə Qara Qarayev adına 3-cü Respublika Elmi İfaçılıq müsabiqəsinin iştirakçısı olmusan və 3-cü yerin qalibi olmusan. İstərəm ki, bu müsabiqə haqqında danışasan ki, necə oldu ki, həmin müsabiqəyə qatıldın və hansı mahnı ilə çıxış elədin? Elşən Salmanov mənə bildirdi ki, müəllimim mənə bildirdi ki, belə bir müsabiqə var və sən istəyirsənsə, sən də iştirak et. Mən razı oldum və əsərlərdə Nazım Əlverdiyev Qaytaq əsəri ilə, bir də Qara Qarayevin Gözəl baletindən Gözəllər Gözəlinin portreti əsərləri ilə daxil oldum və 3-cü yerə layiq görüldüm. Aha. Bu müsabiqə o birisi müsabiqələrdən belə fərqlənir ki, burada birinci turda bəstəkarlar haqqında söhbət gedir, bəstəkarların haqqında danışırlar. İkinci turda isə çalğımız qulaq asılır. Gələcəkdə sırf Tarzan kimi fəaliyyət göstərməyi Bəli. düşünürsən, yəqin ki, təhsilini davam etdirmək və həmçinin tar müəllimi kimdir, bəlkə də musiqi məktəblərinin birində fəaliyyət göstərəcəksən. Uşaqlar, təşəkkür edirəm mən gəldiyinizə görə. Həqiqətən də sizi tanımaq çox xoş oldu. Uğurlar arzu edirəm. Səsiniz hər zaman yüksəklərdən gəlsin. Gənclər, diqqətiniz bizdə olsun və sıradakı MAQ xəbər rubrikasına diqqətlə izləyin, çünki sizə verəcəyimiz yeni xəbərlər, məlumatlar var. Baxaq. İdmanı sevən maqlar, ekrana yaxın əyləşin. Müasir, effektli və populyar Aikido idman növündən xəbər var. Belə ki, Azərbaycanda Real Aikido Federasiyasının təşəbbüsü ilə Real Aikido özünü müdafiə sənəti üzrə 4-cü beynəlxalq seminar keçirildi. Təlimdə Ümumdünya Real Aikido Federasiyasının prezidenti, 6-cı Dangara kəmər ustası Sanja Vracareviç və dünyanın ən tanınmış ustalarından olan 6-cı Dangara kəmər ustası Real Aikido üzrə professor İqor Petroviç də iştirak edirdi. Peşəkar Aikido ustaları seminarla bağlı təəssüratlarını gəncliyin güzgüsü MAQ-la bölüşdülər. Каждый год мы приезжаем здесь. Hər il biz sizin şəhərə gəlirik. Bizim üçün bura gəlmək, işləməkdən başqa həm də bayram kimidir. Şəhərinizin vurğunuyam. Görürsüz, burada indi nə qədər bacarıqlı, cəsur və ağıllı gənclər var. Onlar özünü müdafiə idman növünü çox sevdikləri kimi, həm də Aikidonun bir çox sirlərini yiyələnirlər.
единоборство. Bugün seminarda çoxlu gənclər iştirak edir. Biz çox şadıq ki, sizin gənclər də özünü müdafiə idman növünə həvəslidirlər. Qeyd etmək istəyirəm ki, gəncləri pis vərdişlərdən uzaq tutmaq üçün bu çox gözəl vasitədir. Cəsarətli çıxışları ilə ustadları təəccübləndirən idmançılarsa yaman həyəcanlı görünürdülər. 5 ilə yaxındır ki, artıq bu idman növü ilə məşğulam. Qara kəmərə artıq 1 ildir dayanmadan stabil şəkildə hazırlaşırıq. Çox çətindir, həm də çox şərəflidir. Birinci dan qara kəmər masterliyin ilk dərəcəsi deməkdir. Ona görə zəhmətli peşələrdən biridir. Bu idman növü ilə ona görə məşğul oluram ki, hal-hazırda bildiyim ən effektiv idman növüdür. Çox daim təkmilləşən idman növüdür, maraqlı idman növüdür. Həm də xanımlar üçün məsləhət görərdim, yəni bu idman növünə məşğul olma. Xanımlar həm öz incəliyini qoruyurlar, həm də eyni zamanda özünü müdafiə etməyi öyrənirlər, özlərindən daha əmin olurlar. Mən məşq eləyəndə eləyə Fariz müəllim dedi ki, tez qavrayırsan, qavraman yaxşıdır, ona görə mənə imtahana hazırlaşdırdılar. Yəni mən indi bütün priyomları ağ kəmər üçün bilirəm. Aikidoda demək olar, yəni iş gücdə deyil. Orada elə yerlər var ki, güclü də olsa, zəif də olsa, sonra yıxa bilərsən o yeri tutmaqla. İmtahanı daha çox güc tələb edir hazırlaşmaq, çünki yəni öhdəlik daha çox artır. Biz də Magi komandası adından idmançılarımıza uğurlar və onlara gələcəkdə hər zaman qalib olmağı arzu edirik. Maqlar, artıq növbəti qonaqlarımı sizə təqdim eləmək istəyirəm. Onlar istedadları ilə Azərbaycanın Qızıl kitabına düşmüş iki gənc xanımdır, Leyla və Çinarə. Xoş gəlmişsiniz hər biriniz. Necəsiniz? Bugün əslində belə deyək də, uşaqlıqdan uğur qazanmağa başlayan, yəni gənclər kimi biz sizi dəvət eləmişik və həqiqətən də çox istedadlısınız və istedadınızın da bəhrəsini demək olar ki, görürsünüz. İstərdim ki, elə sizi yaxından tanıyaq və tanıdaq gənclərimizə. Leyla, birinci səndən başlayaq. Nə işlə məşğul olursan və neçə müddətdir ki, artıq bu sahəyə maraq göstərirsən? Çox sağ olun. 6 yaşımdan başlamışam çalmağa. Ümumiyyətlə, mən doğulandan evimdə artıq hər zaman klassik musiqi səslənib. Qardaşım çalıb, Rüstəm Zeynalov. Fortepianoda ifa edirsən. Bəli, o özü də prezident təqaüdçüsüdür. Mən hal-hazırda 9-cu sinifdə oxuyuram. Əməkdar müəllim Dilarə Xəmirzə Quliyevanın sinifində. Bülbül adına Orta İxtisas Musiqi Məktəbində təhsil alıram. Və bu 9 il ərzində müxtəlif beynəlxalq və respublika müsabiqələri, festivallar, konsertlər, ustadlardan dərs almışam. Uşaq eləmişsən və hələ də davam edirsən bu, yəni təhsilini davam etdirməyə, öz istedadını hər kəsə göstərməyə. Çox gözəl. Çinarə, səni də biraz tanıyaq. Sən nə zamandan artıq ifa eləməyə başlamısan mahnılar və bildiyimə görə bir sıra musiqinin, yəni bir sıra növlərlə məşğul olursan. Mən 6 yaşımdan skripkada çalıram və 8 yaşımdan vokal ilə məşğul oluram. Və hal-hazırda mən 8-ci sinifdə oxuyuram. Bülbül adına Orta İxtisas Musiqi Məktəbində. Biraz da uğurlarınız haqqında danışaq. Burada mən diplomlar görürəm, mükafatlar görürəm. Bunları harada qazanmısınız? Hansı layihələrdə, hansı müsabiqələrdə iştirak eləmisiniz? Leyla, başlayaq səndən. Son dəfə fevral ayında Belçikanın Brüssel şəhərində, paytaxtda gənc ifaçıların yarışmasında iştirak edim. Müsabiqəsində birinci yerə layiq görülmüşdüm. Təbriklər. Çox sağ olun. Ondan qabaq Chopin müsabiqəsində, Frederic Chopin müsabiqəsində ikinci yerə layiq görülmüşəm. Respublikada da bir neçə birinci yerlərim və laureatlıqlarım var. Bundan başqa festivallarda iştirak edirəm. Bəs Çinarə, sən? Mən ilk dəfə Estoniyada Grand Prix mükafatına layiq olmuşam və Heydər Əliyev adına müsabiqədə birinci yerə layiq olmuşam və digər müsabiqələr də Grand Prix və birinci yerə layiq olmuşam. Aha, çox gözəl həqiqətən də və səni bu mükafatlara layiq görən o səsini və ifanı eşitmək istərdim. Yəni ki, bizim izləyicilərimiz arasında da sənin o ifanı dinləmək istəyəcək şəxslər çox olacaq. Bizə nəsə ifa edə bilərsən? Mən indi oxuyaram Azərbaycan illəri Fikrət Əmirov. Bəli, çox məmnuniyyətlə səni dinləyəcəm indi. Gönül necə gülməsin, şad günündə can vətən, əlində xalq bayrağı, keçdin odlardan vətən, əlində xalq
Təşəkkür edirik, həqiqətən də çox gözəl bir ifa idi. Leyla, mən bildiyimə görə sən bir sıra xarici ölkələrdə səfərlərdə olmusan. İstərdim ki, elə bu səfərlər və çıxış etdiyin səhnələr haqqında bizə məlumat verəsən. Kimlərlə, hansı musiqiçilərlə birlikdə çıxış eləmisən, buyur. 2015-ci ildə Estoniyanın Tallinn şəhərində Grand Prix-yə layiq görülmüşdüm. Ümumiyyətlə müsabiqədə ilk dəfə olaraq bu mükafatı mənə vermişdilər. Bundan başqa keçən ilin iyun ayında Spivakovun festivalına daxil olmuşdum. Orada iştirak etdim konsertlərdə və ustad dərsləri almışdım. Bundan başqa Yuri Başmetin festivalında olmuşam. Tbilisdə, Gürcüstan paytaxtında Stars Futures adlı bir proyekt var idi. Orada 2 Gürcü şagird və 2 biz Azərbaycandan iştirakçı olmalıydı. Biz orada mənim yoldaşım Cəmilə Əskərzadə ilə yarım saatlıq solo proqram ilə çaldıq və gözləmədiyimiz bir məşhurluq qazandıq. Yəni, hər kəs o qədər bəyəndi ki, sizin çıxışınızı. Bir anda ulduz oldu orada. Bəli. Yəni, çox xoşlarına gəlmişdi oradan da. Nə gözəl, elə hər zaman bu şəkildə sizin ulduzunuz parlasın. Çox sağ ol. Bəli, işıq saçasınız hər zaman səhnədə və Çinarə, istəyirəm ki, sənin də çıxışların barədə öyrənim. Çünki bildiyimə görə sən də bir müddət öncə Kreml sarayında çıxış eləmişsən. Bəli, 2014-cü ildə mən 1-ci iyun mən Kremldə Rusiya Federasiyanın prezident orkestrindən oxumuşam. Və bu il mən fevralda Taylandda ifa etmişəm. Super. Və təbii ki, yəqin ki, gələcəkdə də səni görəcəyik beynəlxalq səhnələrdə, xarici səhnələrdə çıxışlar edəcəksən. Və istərdim ki, son olaraq da sizin ən böyük uğurunuz haqqında danışım. Çünki hər ikinizin adı gənc istedadların qızıl kitabına daxil edilib. Həqiqətən də çox qısqandım sizi. Təbii ki, bunu öz istedadınız sayəsində etmişsiniz. İstəyirəm ki, bu haqda danışım ki, nə zaman qazanmışsınız bu uğuru və ilk olaraq bu məlumat sizə gəldi ki, bu cür mükafata layiq görülmüşsünüz. Hansı hissləri keçirdiniz? Mən 2014-cü ilin oktyabr ayında almışam. Düzü zəng eləyib Aytan xanım dedi. Doğrudan da çox sevindirici hal idi. İlk olaraq təbii ki, müəllimə dedim, çox sevindi. Düzü burada sevməyə də bir hal var. Çünki ailədə artıq ikinci prezident təqaüdçüdür. Məndən qabaq qardaşım da alıb. Doğrudan, qardaşın nə işlə məşğul olur? O da piyanistdir. Hal-hazırda Sankt-Peterburg konservatoriyasında. Siz bir-birinizlə yarışırsan, mən səndən daha yaxşı çalacağım və s. Bəli, düzü heç görməyə vaxtım çatmır. Çünki Sankt-Peterburg konservatoriyasında oxuyur. Və onu deyirdim ki, oradan da çox sevindik. O zaman bu istedad sizə ailəlikcə gəlir də. Yəni, həqiqətən də sizin əlləriniz, belə deyək ki, möcüzələr yaradır o piyanonun üzərində. Çox gözəl. Və Çinarə, səndə necə oldu? Mən 2015-ci ildə prezident təqaüdü aldım və adın məhz 2015-ci ilin iyul ayında daxil edilib Qızıl kitaba. Çox gözəl. Sizin ailədə amma ilk dəfədir ki, yəni kiminsə adı Qızıl kitaba daxil edilir. Çox gözəl. Və dostlarınla paylaşdın yəqin ki, bu xəbəri. Onlar necə qarşıladılar? Heç inanırdılar ki, yəni sənin adın Qızıl kitaba daxil olacaq. Hə, inandılar. Onlar çox sevindilər. Təşəkkür edirəm qızlar gəldiyinizə görə. Həqiqətən də çox gözəl uğurlar qazanırsınız, istedadlısınız və mən sizə öz tutduğunuz yolda bol şans arzu edirəm və inanıram ki, hər zaman adınız yüksəklərdən gələcək, böyük səhnələrdə çıxış edəcəksiniz və məqsədlərinizə çatacaqsınız. Çox sağ olun. Bəli dostlar, bugünkü efirimiz artıq yekunlaşır və biz bugünkü verilişimizi məhz 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi gününə həsr etdik və ölkəmizin istedadlı, yaradıcı, ağıllı gənclərinin bir qismini, çox az bir qismini studiyamıza qonaq edə bildik. Mən bilirəm ki, bizim çox istedadlı, yaradıcı və ağıllı, savadlı gənclərimiz, uşaqlarımız çoxdur. Uşaqlar bizim gələcəyimizdir və bu məqamda valideynlərin üzərinə çox böyük bir məsuliyyət düşür. Çünki məhz siz uşaqlarınızı vaxtında doğru yolu istiqamətləndirsəz, onlar gələcəyin ən uğurlu gəncləri sırasına düşə biləcəklər. Odur ki, dostlar, hər zaman uşaqların qeydinə qalmağı unutmayın. Bugünlük isə bu qədər. Növbəti efirlərdə görüşərik. Hələlik!